yaşıllıq, təbiət elə bir aləmdir ki, bu aləmi efir vasitəsilə görsən də, özünü o aləmdə hiss edirsən. Elə isə təklif edirəm, bir saatlığına Bakının səs küyündən istirahətindən ayrılıb, İsmailının dağlarında, meşələrində gəzək. Bizim vasitəmiz də gözünüzü açıb yumunca, bir göz qırpımında İsmailidə olacaqsınız. Buyurun, qonağımız olun. İsmailı rayonu İnzibati rayon kimi 1931-ci ilin noyabr ayında təşkil olunur. Tarixən Şirvan xanlığına daxil olan İsmailı rayonu 1932-ci ildən başlayaraq müstəqil rayon kimi formalaşıb. İsmailıda inzibati binalar olmadığı üçün rayon mərkəzi Basqal kəndinə köçürülür. Basqal 1933-cü ilə kimi rayon mərkəzi olur. 1935-ci ildə Lahaca şəhər tipli qəsəbə adı verilir. 1959-cu ildə İsmailı kəndinə şəhər tipli qəsəbə, 1967-ci ildə isə İsmailıya şəhər adı verildi. Son tədqiqatlar göstərir ki, İsmailı kənd sakinlərinin keçmiş yaşayış yerləri 7-8-ci əsrə aid olan Nəzirə qəbirstanlığının yaxınlığında, Nəzirə pirinin cənubunda, Qayız bulağının ətrafında olub. Zaman keçdikcə, kənd sakinləri Nəzirə qəbirstanlığının yanından köçüb, indiki rayonun yerləşdiyi ərazidə məskunlaşmağa başlayıblar. İlk köçənlər və məskunlaşanlar içərisində müdrikliyinə, ağsaqqallığına görə kənd sakinləri arasında böyük nüfuz qazanmış İsmail kişinin adını kəndin adına verirlər. Sonradan kənd böyüyüb Mican kəndi ilə birləşərək İsmailı rayonunun mərkəzini yaradıb. İsmailı adı morfoloji yolla li söz düzəldici şəkilçinin şəxs adına artırılması yolu ilə yaranıb. Yəni İsmail adından İsmailı adı meydana gəlib. Böyük Qafqaz dağlarının cənubunda yerləşən İsmailı rayonu Azərbaycan Respublikasının dağlıq rayonlarından biridir. Rayon şimaldan Quba, cənubdan Kürdəmir və Göyçay, qərbdən Qəbələ, şərqdən Şamaxı və cənub şərqdən Ağsu rayonları ilə həmsərhəddir. Faydalı qazıntılarla zəngin olan İsmailı rayonunda tikinti materialları çınqıl, qum, gil, gillicə və vulkan külü yataqları var. Bundan əlavə, rayon ərazisində yanar şist yataqları, gülabi yataqları, mərmər yataqları və bentonit gilinin bir neçə yatağının olması aşkar olunub. İsmailı rayonu subtropik və qismən də mülayim iqlim qurşağında yerləşir. İqlim ehtiyatları rayon ərazisindən kurort və istirahət məqsədi ilə istifadə olunmasına imkan yaradır. Rayonun iqlim şəraiti ilə əlaqədar olaraq ərazidə 20 çay, ondan çox göl və su anbarları var. Ərazinin ən böyük çayları Göyçay, Girdiman çay və Ağsu çaylarıdır. İsmailı rayonu bir sıra qədim tarixi mədəniyyət abidələrinə məxsusdur. İlk orta əsrlərin ən möhtəşəm müdafiə tikililərindən biri olan Cavanşir qalası da məhz İsmailının Talıstan kənd ərazisində yerləşir. Bundan əlavə, İsmailı ərazisində olan tarixi və mədəniyyət abidələrindən 11-12-ci əsrlərə aid olan Girdiman qalasını, tarixin hər dövründə inşa edilən məscidlərini, qədim qəbirstanlıqları, Xan qalası, Qız qalası və s. göstərmək olar. İsmailı rayonunun tərkibinə bir şəhər, iki şəhər tipli qəsəbə və 107 kənd daxildir. Bunlardan 42 kənd və iki şəhər tipli qəsəbə dağlıq hissədə yerləşir. İsmailı rayonunun ərazisi 2074 kvadrat kilometr, əhalisinin sayı 80 min nəfər, telefon kodu 178, avtomobil dövlət nömrə nişanı 31, Bakı ilə İsmailı arasındakı məsafə isə 173 kilometrdir.